Ama onu Bakı'ya hematologun yanına muayeneye göndermeye yavazına hərbi polisleri oğlumun üstüne quduz küçə itleri kimi salıb, kollarını burub, kulağını kanadıb, yük kisəsi kimi maşına basıb. Kanalımıza müraciət edən Şəmsəddin Babayev bildirir ki, onun oğlu baş leytinant Babayev Rəşid Şəmsəddin oğlunun müxtəlif xəstəlikləri olmasına baxmayaraq müharibə zamanı yaralılara tibbi xidmət göstərib və daha sonra onun psixoloji durumu pisləşib. Baş leytinantın atası məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdikdən sonra onun xidmət yeri dəyişdirilib. Ata iddia edir ki, onun oğluna fiziki və mənəvi təzyiq göstəriblər, onu intihar həddinə çatdırıblar və o intihar edib. Bundan əlavə olaraq dövlət tərəfindən onlara heç bir yardım və ziyaret edilməyib. Ailə kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək, onun oğluna şəhidlik statusunun verilməsini və onun nəşinin şəhidlər xiyabanında dəfin edilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Oğlum Babayev Rəşid Şəmsəddin oğlu, General Can Poladımın Daşkəsəndəki tibbi xidməti reisi, baş leytinant idi. Müharibə qurtaran kimi 12 noyabrda hərbi hissədə onu intihara çatdırıblar. Müharibədən əvvəl xəstə oğlumun müayinəsi barədə generalın sərəncamı var idi. Oğlum kiçik talasemiya, hemoglobin 113 və tənəffüs yollarında boğulma tutmalarından əziyyət çəkirdi. Amma döyüşün ilk anından xəstə həkimi bir əlində avtomat, digər əlində tibbi yardım çantası yuxarı daşkəsənə qaldırdılar. Şahidlərin və müstəntiqin dediyi kimi, oğlum dağa qalxmış, başı gicəllənmiş, qusmuş, yerə yıxılmış və vahimə içərisində olmuşdur. Yəni, stresə kəskin reaksiya almışdır. Buna baxmayaraq 27 sentyabrdan 5 oktyabradək düşmənə ateş aça-aça sanitar və felçerin kömək ilə yaralılara tibbi yardım göstərmişdir. Oktyabrın 5-də gecə yarısı brigada döyüşlərdən qayıtdı. Oğlum məni ata, həm də dünyada qəbul olunmuş psikiatr kimi köməyə çağırdı. Mən 8 oktyabrda hərbi hissənin qabağında onunla görüşdüm. Onun fiziki, psixi cəhətdən üzgün, ruhdan düşmüş və intihar həddinə çatdırılmış gördüm. Həkimlik etikasına görə onu sakitləşdirməyə çalışdım. Korpusun baş həkiminə dərhal telefonda məlumat verdim. O dedi ki, bilirəm, oğlunuz fiziki zəifdir, onu daha dağa qaldırmadıq. Amma mən qayıdandan sonra oğluma davamlı şəkildə fiziki, psixi zorakılıqları göstərməyə başladılar. Oğlumun mənə verdiyi etibarnamə və telefondakı razılığı ilə 23 oktyabrda Atabala qaynar xəttə zəng etdik və mən rəsmi məktubla Müdafiə Nazirliyinə gəldim. Korpusun zampaliti Rasim Manafov qorxuya düşüb, oğlumun yerini dərhal Göygölə dəyişdi. Amma onu Bakıya hematologun yanına müayinəyə göndərməyə əvəzinə hərbi polisləri oğlumun üstünə quduz küçə itləri kimi salıb, kollarını burub, kulağını kanadıb, yük kisəsi kimi maşına basıb, 24-25 oktyabrda korpusda sifarişlə hazırladığı həkim komissiyasından keçirib. Həkimlərdən kömək istəyən oğlumun fiziki-psixi durumunun kritik olmasına baxmayaraq, şikayəti yoxdur, sağlamdır, özünü xəstəliyə vurur yazıblar. Zampalit deyib ki, səni sağlam yazdıracam, 15 il həbsə atacam, yufka geyindirəcəm, arvad edəcəm. Oğlumun fəryatlarına cavab olaraq müharibə qurtarandan 2 gün sonra 12 noyabrda oğlumu hərbi xuntanın caynağından qurtarmaq üçün Gəncə hərbi prokurorluğuna gəldim. Mənim gəlişimdən Göygöldə puskuda duran təhdiqatçı Rəşadət və Zampalit xəbərdar idi. Mən müstəntiqin yanında saat 16:16-dan 19:30-dək olmuşam. Bundan istifadə edib oğluma avtomat silah verib intihar planını sona yetiriblər. İntihar saat 17:19 radələrində baş verib. Bununla yanaşı məni cənazə ilə Bakıya tək yola saldılar. Gizli nömrədən bizi Şəhidlər Xiyabanına aparan polis dəstəsinə zəng edərək bildirdilər ki, zabiti zibillikdə bastırın, valideyn səsini çıxarsa deyin ki, aqibəti faciəli olacaq. Odur ki, korpusdan bizə bugünədək heç kəs başsağlığı verməyib, üstəlik dövlət qurumlarından da heç kəs
bugüne kimi kapımızı açmayıp. Ali Başkomandan dedi ki 44 günlük müharibə dövründə bir zabit və əskər döyüşdən yayınmadı. Bu fikri və oğlumuzun döyüşlərdə aldığı döyüş travmasını, post-travmatik stres pozuntusunu əsas tutaraq oğlumuzu şəhid sayırıq. Oğlumuz xəstə ola ola 4 il yarım 1644 gün ərzində Gədəbəydən Daşkəsən dağlarına dək can qoyub. Oğluma və bizim ailəmizə Dövlət və Müdafiə Nazirliyi tərəfindən böyük haqsızlıq olunub. Oğlumuza şəhid statusu verilsin və məzarı Şəhidlər Xiyabanına köçürülsün.